Azərbaycan o ölkədeki ilk dəfə sənaye üsulu ilə neft burada hasil edilibdir 19-cu əsrin ortalarında və 20-ci əsrin ortalarında tarixdə ilk dəfə dəniz yataqlarından neft Azərbaycanda hasil edilibdir. Ancaq əgər biz tarixə baxsaq görərik ki o vaxt Azərbaycanda çıxarılan neft Azərbaycan xalqının maraqlarına xidmət etmir. Əgər biz o vaxt müstəqil ölkə olsaydıq, mən tam əminəm ki, Azərbaycan dünyanın ən zəngin ölkəsinə çevrilə bilər. Ancaq biz müstəqil deyildik, düzdür. O vaxt zəngin neft maqnatları, onlar əldə etdikləri gəlirlərin bir hissəsini xeyriyyəçiliyə sərf edirlər. Xüsusilə Hacı Zeynal Abidin Tağıyev, Muxtarov, Əsədullayev, mənim babam Əzəliyev, qədim Azərbaycan torpağı olan İrəvan xanlığı ərazisində doğulmuşdur, kəsib alədə və oxumaq istəyirdi, ancaq oxumaq üçün pulu yox idi. O vaxt o Hacı Zeynal Abidin Tağıyevə məktub ünvanlamışdı və xahiş eləmişdi ki, ona maddi köməkliyi göstərsin ki, o həkim olmaq istəyirdi. Təbii ki, Tağıyev onu tanımırdı, ancaq bir vətənpərvər insan kimi, xeyirxah insan kimi ona pul göndərdi və o pul hesabına Əzəliyev Sankt-Peterburq Hərbi Tibbi Akademiyasına daxil oldu, orada oxudu, gözəl həkim oldu. Görkəmli dövlət xadimi oldu. O vaxt Bakının neft maqnatları arasında ermənilər də kifayət qədər çoxdur. Və onlar da Azərbaycanda qazanılan pulları bir çox hallarda Azərbaycan xalqının maraqlarına zidd işlərə yönəldirdilər. Və beləliklə, Çar Rusiyası dövründə Azərbaycan xalqının neftdən gəliri sıfır səviyyəsində. Əgər 1920-ci ildə Azərbaycan öz dövlət müstəqiliyini əldən verməsəydi, hesab edirəm ki, yenə də ən zəngin ölkələrin birinə çevrilərdi. Çünki o vaxtda Azərbaycanda çıxarılan neft dünya neft bazarında əksəriyyət təşkil edirdi. Ancaq 20-ci ildə müstəqillik əldən getdi və Azərbaycan nefti yenə də Azərbaycan xalqına köməklik eləmədi. O vaxt, xüsusilə müharibə illərində, neft mədənlərində işləyən insanlar çox ağır şəraitdə yaşayırlar. Gecə-gündüz çalışırlar. Bir rəqəmi gətirə bilərəm ki, müharibə zamanı Azərbaycanda rekord səviyyədə neft hasil edilmişdir. 23 milyon ton. İkinci Dünya müharibəsində Sovet ordusunun qələbəsində Azərbaycan neftçilərinin xüsusi müstəsna əməyi vardır. Çünki o vaxt Sovet İttifaqının yanacağı 80% Azərbaycan tərəfindən təmin edilirdi. Sürtkü yağları 90% Azərbaycan tərəfindən təmin edilirdi. Azərbaycanda hərbi texnika istehsal olunurdu və 300 mindən çox Azərbaycan nümayəndəsi həlak oldu müharibədə. Ancaq bax, görün, Sovet İttifaqı dağılanda biz hansı vəziyyətlə üzləşmişdik? Dağılmış neft infrastrukturu. Bax, bugün mənə edilən təqdimatda göstərilir ki, neft daşlarına yeni həyat veriləcək. Çünki Abşeron yatağı neft daşları ilə bağlı olacaq. Amma neft daşları hansı vəziyyətdə idi o vaxt? Mən hatırlayıram, neft daşlarına ilk dəfə prezident kimi gedəndə 2004-cü ili ağır vəziyyəti, bütün platformalar çürümüşdür, dağılmışdır. Burada işləmək böyük çətinlik yaradırdı, böyük təhlükə yaradırdı. Bunu biz əldə etdik. Neft hasilatı aşağı düşmüşdür. Faktiki olaraq qaz hasilatı ölkəmizin tələbatını ödəmirdi. Bakının yarısı qazsız qalmışdır. O ki, qaldı rayonlara, orada ümumiyyətçi qaz deyilən şey yox idi.